Proses başlayır. Arşa dəmir qablı doğrayıcı. Qap həcmi 1.8 litr, 4 almaz bıçaq, keçən hissəsi dəmir, 2 pilləli surətdir. Ən çox satdığımız modeli gördünüz. Bu nə idi Möhsün bəy? Ürəyin yağı. Ürəyin yağı sad üçün prosesə başlayırıq. Axşam vaxtıdır, saat. Tam başlayaq zəhmət olmasa. Arşa. Canavar. Görürsünüz, ət, tərəvə, qov, fındıq. Bundan nəsi yoxdur da. Canavardır, canavar. Bir dənə baxın, hazır. Qiymət endirimdədir. Bir il garantiya. Canavar. Geçən hissə dəmir. Proses 2 dəqiqə. Rahatlaş. Bir dənə baxın, nə hala saldı. Görürsünüz, sacımız qızır burada. Sac da satışdadır, doğrayıcı da satışdadır. Biz başlayırıq dostlar. Ürəyin yağı yavaş-yavaş gedir sadəcə. Granit materialdır. Granit materialdır. Gördünüz doğrayıcının necə işləyir dostlar. Çox idealdır. Sonra ürəyi çəkəcəyik burada. Burada yəni əsər yaradacaq da. İzləmədə qalın dostlar bizi. Doğrayıcı idealdır. Kredit var. Nəzərinizə çatdırın.